Salam, bugünlerde biz yeni yönetimimizi keçirik. Martin Luther King'den 50. yönetti yeni dersimizdir. Topikimiz much of, many of, a lot of and lots of etc. vesaire. In affirmative sentences we generally use a lot of and lots of rather than much of and many of, particularly in informal contexts. And however, there are a number of exceptions. Deməli, təsdiq cümlələrində biz ümumiyyətlə a lot of işlədirik. Yəni much of-dan, yəni much of, many of-dan daha çox a lot of, lots və ya da lots of işlədirik. Bu əsasən yəni xüsusilə informal, qeyri-rəsmi bir işlənmələrdə bu olur. However, yəni lakin there are a number of exceptions. Yəni bir sıra yəni xeyli istisnalar var. Gəlin baxaq o istisnalara, ulduzlu istisnalardır. In formal context such as academic writing, much of and many of are often preferred. Yəni rəsmi işlənmələrdə, yəni akademik yazılar kimi rəsmi işlənmələrdə, akademik yazılarda da deməli much of və yaxud da much of, many of daha tez-tez, yəni ki üstün tutulur, daha çox tez-tez işlənir. And we can also use phrases such as a large amount of, deməli considerable amount of, substantial amount, with uncountable nouns, or a large number of, considerable number of, or great or substantial number of, with plural nouns. Deməli, belə deyilir ki, rəsmi dedik ki, işlənmələrdə əsas akademik yazılarda biz much of, many of-dan daha tez istifadə eləyirik. Həmçinin deməli a large amount of'dur, considerable amount of'dur, substantial amount of'dur. Bunlar hamısı böyük, xeyli, əsaslı miqdarda mənasını verir. Yəni bunlar biz bu birləşmələri sayıla bilməyən isimlərlə işlədə bilərik. Amma sayıla bilən isimlərlə, daha doğrusu sayıla bilən cəm isimlərlə biz a large number of, a considerable number of, great number of, substantial number of birləşmələrini işlədə bilərik ki, bunlar da həmçinin sayıla bilən isimlərdə böyük miqdarda, xeyli miqdarda, əsaslı miqdarda mənasını verir. Məsələn, nümunə cümlələrə baxaq. Much debate has been heard about Thornton's new book. Thornton'un yeni kitabında, yəni çoxlu mübahisələr eşidildi kitabı haqqında. There could be many explanations for this. Yəni bunun bir çox izahı olmalıdır. Sonra much of her fiction describes women in unhappy marriages. Yəni onun kitab deməli onun bədii ədəbiyyatının çox hissəsi bədbəxt evliliklərdə olan qadınları təsvir edir. Və a large amount of the food was inedible. Much of da deyə bilərik burada. Large of, much of ama amountsız. Much of the food ama a large amount of the food. Yani bu kaydada işlenir. Was inedible. Yani yemeğin xeyli hissesi yeyilmez vəziyyətdə idi. Yeyiləsi değildi yani. The book contains a large number of pictures, many in color. Many of pictures de diyebilirsiniz. Deməli kitap deməli kitab deməli büyük miqdarda, yəni xeyli sayda şəkillərdən ibarətdir. Əksəriyyəti də rəngli, çoxu da rəngli şəkillərdən, yəni ki ibarətdir. In formal context, we can use much and many as pronouns. Deməli, bəzi rəsmi işlənmələrdə biz much və many-ni əvəzlik olaraq da, yəni əvəzli olaraq da işlədə bilərik. Misal üçün, there is no guarantee she will recover. Much depends on how well she responds to treatment. Yəni onun sağalacağının, yəni yaxşılaşacağının bir garantisi yoxdur. Heç bir garanti yoxdur ki, o yaxşılaşacaqdır. Yəni ki,
Çox şey asılı. Yəni onun müalicəyə necə yaxşı cavab verəcəyindən, nə dərəcə yaxşı cavab verəcəyindən çox şey asılıdır. Many burada da həmçinin əvəzlik rolundadır. Many yəni insanlar, misal üçün deyirik çoxları. Okay. Yəni çox insan, yəni biz danışığımızda deyirik çoxları, misal üçün buna müsbət təsir göstərdi. Burada da eyni ilə many. Many have argued that she is the finest poet of our generation. Yəni bu deməkdir ki, çoxları, yəni ki, onun bizim neslimizin necə gözəl şairi olduğu barədə mübahisələr edir. Daha doğrusu mübahisələr etdi. Not once did I see a tiger in the jungle, although I heard many. This refers to tigers. Yəni, burada da many, yəni şirlərə həsr olunur. Burada da əvəzlik. Yəni bir var deyirik ki, I heard, although I heard about them, və yaxud da I heard many. Çoxu haqqında, yəni ki, eşitmişəm. Neyse, cümləmizi tam tərcümə eləyək başdan. Yəni bir dəfə də olsun, not once did I see a tiger in the jungle, bir dəfə də olsun mən meşədə, yəni şir görməmişəm. Yəni baxmayaraq ki, yəni çoxu haqqında, yəni ki, eşitmişəm. Yəni çox şir haqqında məlumatım var. We usually use many rather than a lot of or lots of with time expressions. For example, days, minutes, months, weeks, years, and number of. Deməli, biz a lot of, lots of, yəni vaxt bildirən ifadələrdə, deməli vaxt və say bildirən ifadələrdə biz a lot of'un, lots of'un yerinə, həmçinin a number of'un yerinə many də işlədə bilərik. Yəni many də işlənə bilər say bildirən, həmçinin vaxt, zaman bildirən ifadələrdə. Məsələn, we used to spend many hours driving in Melbourne and back. Biz Melbourne'a ve geriye, deməli, çox saatlar, maşın sürmək üçün çox saatlar sərf edərdik. Yəni bir vaxtlar, ama indi elə deyil, we used to, çünki deyir burada. Sonra, he was the founder of a company now worth many millions of pounds. O indi milyonlarla, deməli pound, funda dəyər şirkətin təsisçisidir. Təsisçisi idi. Şirkətin təsisçisi idi. Və B variantına baxırıq. We can use many following the, my, it, his, her, etc. and plural countable nouns. Yəni biz sayıla bilən cəm isimləri, yəni biz many-ni bu müəyyən artikl z üstə gəl sayıla bilən cəm isim və yaxud da həmçinin yəlik hal əvəzlikləri ilə üstə gəl cəm isimlərlə də işlədə bilərik. Yəni bu many bunların arasında, yəni ki, işlənir. Misal üçün, among the many unknowns after the earthquake is the extent of damage to the foundations of buildings. Deməli, bu deməkdir ki, zəlzələdən sonra bir çox bilinməyənlər arasında binaların təməllərinə dəyən zərər dərəcəsi də vardır. The gallery is exhibiting some of his many famous paintings of ships. Yəni, galereya özünün rəsim tabloları, məşhur rəsim tablolarını, yəni bir çox məşhur rəsim tablolarını nümayiş etdirir. We can use the phrase many a with a singular noun to talk about a repeated event or a large number
of people or things. Biz many'ni həm demək təkdə olan isimlərlə, əgər bir hadisə təkrarlanırsa, təkrarlanan hadisələr haqqında danışırıqsa, o zaman yəni təkdə olan isimlərlə işlədirik və yaxud da həmçinin xeyli sayda insanlar və yaxud da əşyalar haqqında danışaraq da yəni ki işlədə bilərik many'ni. Misal üçün, many a pupil at the school will be pleased that Latin is no longer compulsory. Məktəbdə olan, yəni çox uşaqlar, many a pupil, yəni many demirik, many a pupil deyirik. Yəni xeyli sayda uşaqlar məktəbdə Latın dilinin artıq məcburi olmadığından məmnun qalacaqlar. Və C variantına keçirik. To emphasize that we are talking about a large number, we can use a good or great, good many, great many with a plural noun. Onu da vurgulayaq ki, vurgulamaq lazımdır ki, biz xeyli sayda deyərkən, danışarkən, yəni xeyli sayda deyiriksə, biz a good many, yəni xeyli, olduqca mənasını verir. Good many, great many, yəni cəm isimlərlə işlədərkən biz good many-dən istifadə eləyirik. Amma sayıla bilməyən tək isimlər də işlədərkən biz a good deal of və yaxud da a great deal of-dan istifadə eləyirik. Gəlin nümunələrə baxaq. She has a good many friends in New Zealand. Və yaxud da deyə bilərik, she has a great many friends in New Zealand. Yəni, onun Zelandiyada xeyli, yəni olduqca çox dostu var. Baxın, burada da mənim az öncə dediyim, to emphasize that we are talking about a large number, a large amount, we can use a good deal of or a great deal of with a singular uncountable noun. Məsələn, a good deal of exhibition was devoted to her recent work. Yəni, sərginin xeyli hissəsi, bir çox hissəsi onun son əsərlərinə həsr olunmuşdu. Və D variantına baxırıq. We use far before too many. Much many yox, far. Before too many plus a plural countable noun or too much plus an uncountable noun. Yəni, biz bu deməkdir ki, biz too many-dən, too many üstəgəl cəm isim və yaxud da too much üstəgəl sayılmayan isimlərdən qabaq far sözünü də yəni işlədə bilərik. Cümləmizdə misal üçün far too many students failed the end of year math exam. Yəni, bu deməkdir ki, çox fazla yəni, tələbə yekun imtihandan, yəni il sonu riyaziyyat imtihanından kəsildi. Yəni, burada far too many sayıla bilən isimlərdə də, sayılmayan isimlərdə də çox fazla mənasını verir. Həmçində far too much sayılmayan isimlərlə bilirik, bəyəxla dedik. Misal üçün, far too much time is wasted filling in forms, yəni çox fazla, yəni formu doldurmağa, blankı doldurmağa çox fazla vaxt sərf olundu. Sonra, we often use plenty of instead of a lot of or lots of with uncountable and plural countable nouns. Biz, deməli, plenty of bilirsiniz ki, bol miqdarda deməkdir. Sayıla bilməyən və yaxud və sayıla bilən cəm isimlərlə çox vaxtı, yəni plenty, a lot of-un, lots of-un əvəzinə plenty of-dan da istifadə eləyə bilərik. Yəni, however, plenty of means enough or more than enough and is therefore not likely in certain context. Yəni, baxmayaraq ki, yəni həmçinin plenty of, yəni kifayət qədər və yaxud da lazım olduğundan da artıq mənasını versə də, yəni bu müəyyən birləşmələrdə, yəni müəyyən işlənmələrdə ehtimal olunur. Yəni, gəlin müqayisə eləyək. Yəni, bu işlənmələrə ehtimal olunur. Məsəl üçün, we took
We took lots of veyahut plenty of food to drink on our walk through the hills. Biz deməli təpələrə, qayalara olan qaya gəzintimizdə, təpə gəzintimizdə öz üzərimizdə xeyli, yəni çox miqdarda, bol miqdarda su götürdük. Burada lots of food, qida və su götürdük. Lots of food and drink də ola bilər. Plenty of food and drink də ola bilər. Yəni dedik ki, həm sayıla bilən cəm isimlərdə, həm də sayılmayan isimlərlə də işlənir. Nina doesn't look well. She lost a lot of weight. Deməli, Nina yaxşı görsənmir. O, yəni çox çəki, itirmişdi. Plenty of is unlikely here. Bu deməkdir ki, yəni plenty of burada çətin ki işlənə. Biz bu zaman yəni plenty of-dan istifadə etmirik.